Mən onlara kömək edə bilmirəm. Axşam gedirəm evə, uşaqlarımın üzünə baxıb bilmirəm, utanıram, ailəmin üzünə baxıb bilmirəm. Çünki mən onları dolandıra bilmirəm. Mən ondan ötrü nə eləməliyəm, kimdən kömək istəməliyəm? Həqiqətən də dövlətdən istəməliyəm, yoxsa gedib oğurluq eləməliyəm, cinayət eləməliyəm. Kanalımıza müraciət edən İsmayıllı rayon sakini Eybal İbrahim ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Durumu ilə əlaqədar İsmail rayon məşğulluq idarəsinə 2 il əvvəl iş tapmaq üçün müraciət etsə də nəticə görməyib. İş tapa bilmədikdə isə sosial müavinət almaq üçün müraciət edib. Lakin ona işə olduqda müavinət verə biləcəkləri deyilib. Mən 1994-cü il bir evladım var, 1996-cı il bir evladım var. Bu günləri mənim hazırda 4 evladım var. 3 oğul, 1 qız. Mənim bu günləri bu dövlətdən tələbim, bu hökumətdən tələbim budur ki, nə üçün 1997-ci ildə torpaq islahatı olub? Həmin bu torpaq islahatında mənə 1 kvadrat da olsun torpaq payı düşməmişdi. Bu bir. İkinci, bu günləri işsizlikdən əziyyət çəkirəm. 2 ildir mən İsmaillı rayon məşğulluq idarəsində qeydiyyatdayam. Buna baxmayaraq, buna baxmayaraq Mən bu günlərdə işsizlikdən əzab çəkirəm, əziyyət çəkirəm. 2 az yaşlı körpə uşağım da var bu 4 uşağın arasında. 2 az yaşlı körpə uşağım olaraq mən xahiş edirəm bu günləri və əgər dövlətim, hörmətli prezident İlham Əliyev, əgər bu günləri bu az təminatlı ailələrə sosialdır və ya məşğulluq idarəsində işlə təmin olunmasıdır və ya köməkliyikdir. Əgər bunları qeydiyyata qoyubsa, bu günləri, bunları hökumət bizə verirsə, nə üçün bizim İsmayıl rayon məşğulluq idarəsi mənə köməkliyi eləmir? 2 ildir mən bu günləri mən İsmayıl rayonunda bir balaca ареndiya yer götürmüşəm ki, mən orada usta işləyim, sənətkar işləyim. Bacardığım işlər var maşın texnika üzərində, amma ona baxmayaraq mənim o alətlərim yoxdur ki, mən o işləri görüm. Mən gedib məşğulluq idarəsinə qeydiyyatda durmuşam. Məşğulluq idarəsindən heç bir köməklik yoxdur. Sosiala gedirəm, deyir ki, işin olsaydı, əgər harda-sa işləsəydin, mən sənə sosial verərdim. Əgər işləyirəmsə, mənim sosiala ehtiyacım yoxdur. Amma bu günlər mənim 2 az yaşlı körpəm, 2 az yaşlı uşağım. Özü də yaxşı oxuyan uşaqlardır. Mən onlara kömək edə bilmirəm. Axşam gedirəm evə, uşaqlarımın üzünə baxıb bilmirəm, utanıram, ailəmin üzünə baxıb bilmirəm. Çünki mən onları dolandıra bilmirəm. Mən ondan ötəri Nə edəməliyəm, kimdən kömək istəməliyəm? Həqiqətən də dövlətdən istəməliyəm, yoxsa gedib oğurluq eləməliyəm, cinayət eləməliyəm və mənə ondan sonra aparsınlar 660 manat türkədə dövlət pul ayırsın, pensiya da ondan kəf eləsin, pul qazansın. Mən onu istəmirəm. Vətəndaş Ölkə başçısı İlham Əliyevə səslenib. O, bu məsələyə diqqət ayrılmasını, onun işlə təmin olunmasını xahiş edib. Mən sadəcə olaraq istəyim budur ki, mənim Dövlətimdə bu gün mənə aid nə ayrılırsa, onu köməkli eləsinlər. Mən də bu dövlətin bir evladı kimi, mən də bu torpağın bir evladı kimi, bu torpaqda yaşadığım üçün ona görə də mən köməkli istəyirəm. Xahiş eləyirəm möhtərəm prezidentdən.